Hər birini salamlayıram, hörmətli dokuzlar. Bu video izahımıza 9-cu sinif buraxılış sınaq imtahanının izahlarını verəcəm. Başlayaq 1-ci sualda izahımıza və qeyd edim ki, PDF-i əldə etmək üçün Telegram kanalımdan götürə bilərsiniz PDF-i. Sual 1-dən izahımıza başlayaq. A, A, A. Biz bu A, A, A ədədini deməli 100A plus 10A plus A kimi yazsa, bu bizə 111A verir, düzdür mü? 111A minus 111B bölünsün. 11A minus 11B bərabərdir. 111-i ortak buruq kimi çıxarsaq A minus B məxrəsən. 11-i ortak buruq kimi çıxarsaq A minus B ilə ixtisar gedər. 111 bölünsün 11. Doğru cavab olur C variantı. 1, 1 oldu. Deməli C variantı. İkinci sual. Məxrəci 123 olan neçə ixtisar olunmayan düzgün kəsir var? 122 vuruqlarını ayıraq. 122 vuruqlarını ayırsaq. Deməli 5, 6, 3-ə bölünür 41. 41-ə bölünür 1. Düzdür. Və burada deməli A bərabərdir. 123 vurulsun. 3 və 41-i götürsək 1 minus 3-də 1, 1 minus 41-də 1 kimi yaza bilərik. Bərabərdir. 123 vurulsun. 3-də 2 vurulsun. 41-də 40. Bərabərdir. 80 bizim doğru cavabımız olmuş olar. Doğru cavab oldu. 2 D variantı. 3-cü sual. Ədədlərini müqayisə edin. Edək müqayisə. A bərabərdir. Deməli bunu belə yaza bilərik. A bərabərdir. Üçüncüdə. Baxın. 2 tam 3 dövrdədir. O deməkdir ki, 4-lər bu şəkildə nədir? Dövrədir. B bərabərdir. 2 tam 13. O deməkdir. Sıfırlar var. Deməli, buradan alınır ki, A ədədi B-dən böyükdür. A böyükdür B-dən. A böyükdür B-dən. İndi qaldı burada S-ni müqayisə etmək. S bərabər 7 bölə 3. 3-də 7, yəni. 7-ni 3-ə bölsə 2 dəfə. Çıxaram 6, düzdür. 10-da 3, 3 dəfə dövrədir artıq. 2 tam dövrdə 3, 3, 3, 3. Deməli, C bərabər 2 tam dövrdə 3, 3, 3, 3, 3. Deməli, burada ən böyük hal, ən kiçik B-dir. B kiçikdir C-dən, o da kiçikdir A-dan. B, C, A. Doğru cavab olur. 3, B variant. Davam edək, 4-cü sual. Deyir ki, X ilə Y düz mütənasibdir. X ilə Y kvadrat daha doğrusu, yəni. Y kvadrat düz mütənasibdir. X bərabər 3 olduqda Y bərabər 3 olar. Deməli, X ilə Y kvadrat düz mütənasibdirsə, onda X bərabərdir. X bərabərdir. Y kvadratı K yaza bilərik. Bax belə. X bərabər 3 olduqda. 3 bərabərdir. Y kvadratı 9K. Buradan K-nı tapsaq, K bərabər 3-də 1. Deməli, bizim düsturumuz X bərabərdir. 3-də 1 Y kvadratı şəklindəymiş. Dedik, x-in hansı qiymətində y 6 olar. Yəni, y-in yerinə 6 qoyaq, 3-də 1 vurulsun. 6 qoysaq, 6-ın kvadratı 36. 36-ını da 3-ə bölsək, 12. Doğru cavab oldu. Hansı variant? 4D variantı. Bax belə. 4D variantı olmuş oldu. 5-ci sual. Satıcı aldığı məhsulu x mantı satırsa, 20% gəlir əldə edər. Y mantı satırsa, 20% zənn edər. X və y nisbətini tapınız. X manta satırsa 20% gəlir əldə edirsə, X manta 20% gəlir. Yəni bu oldu 1 tam 10'da çekiz. Düzdüyü gəlir. Y manata satanda 20% yəni edirsə 0 tam 10'da 8 Y. Düzdüyüm. X Y nisbətini soruşur da. 12'ni bölərik 8'ə. O da bərabər. 4-də ixtisar geçsə, burada qalır 3, burada qaldı 2. Y variantı. Doğru cavab oldu. Y variantı. Yəni X bölə Y nisbəti 3 bölünsün 2'yə bərabər olmuş oldu. 6-cı sual. Aşağıdakı ədədlərdən hansı ədəd oxunda koordinat başlanğıcına daha yaxın yerləşir? Koordinat başlanğıcı 3 vahid məsafədədir. Deməli, burada mənfi 2. Çünki koordinat başlanğıcı mənfi 2, 2 vahid məsafədə olduğuna görə 6 doğru cavab olur. B variant. Davam edək. Deməli, 6 neçə oldu? 6 oldu. B variant. Bax, yazıram. 6, B variantı. 7-ci sual. Kəsri ixtisar edin. X-in kubu plus 27-nin 3-ün kubu şəklində yazıram. Bölünsün. X kvadratı minus 9 yazıram 3-ün kvadratı. Kublar düsturuna görə, baxın, buradan yazsam, x plus 3 vurulsun, x kvadratı minus 3, x plus 9 kimi vuruqlarını ayırdım. Məxrəci isə x minus 3, x plus 3 kimi vuruqlarını ayırsam, buradan x plus 3-lər bir-birini ixtisar aparar. Deməli, sürətdə qaldı x-in kvadratı minus 3, x plus 9, məxrəcə qaldı x minus 3. Doğru cavab olur, 7 A variantı. Bax belə. 8-ci sual. Sual 8. Baxaq, nə deyir?
B kökü altında B ifadesinde vurgu kök işarəsi altına daxil edin. Burada şərt verməyib. B kökü altında B. Şərt verməyibsə deməli kökün altında B varsa B deməli 0-dan böyük bərabər ədəddir. Və kökün altına gəlsə kökü altında B-nin kvadratı vuraq B olacaq. O da bərabərdir. Kökün altında B kubu. Doğru cavab olur. 8 Y variant. Davam edək 9-cu sual. Sual 9-dan nə deyilir? Kökün altında 16 A B'nin kvadratı və şərt verir ki, B 0-dan kiçik ədəddir. Vurğu kök işarəsi altından çıxarın. 16-dan 4 çıxır. B'nin kvadratı modul B-də çıxır. Kökün altında qaldı bir dənə A. B 0-dan kiçik ədəd olduğuna görə mənfi vurub çıxardarıq. Yəni, mənfi 4 B kök altında A. Doğru cavab oldu 9 C variantı. 10-cu sual. Sual 10. Baxaq, 10-cu sualda nə deyilir? 2 kök altında y bərabər 16. Tənliyini həll edin. Buradan kök altında y bərabər 8. Y də bərabərdir. Kvadratı yüksəlsək hər tərəfi 64. Doğru cavab oldu. 10 B variantı. Heç vaxt C variantı fikirləşməyin. Çünki kök altı ifadə mənfi ola bilməz. 11-ci sual. Sual 11. Baxaq 11-ci sual nə deyilir? Atanın yaşı 35. Uşaqların yaşı 2 və 5-dir. Neçə ildən sonra, x ildən sonra atanın yaşı 35 plus 2 oldu. Uşaqların yaşını cəmindən 2 dəfə çoxlar. Onda uşaqların yaşları cəmi 7-dir, eləmi? X plus 2 olanda 2x olur və deyə 2 dəfə çoxlar. 2 dəfə çox olduğuna görə 2-yə vururuq. Buradan 35 plus 2 bərabərdir 14 plus 4x. Bir tərəfə keçirsək, 3x bərabərdir 21, x bərabərdir 7. Doğru cavab oldu 11, D variantı. Davam edək 12-ci sual. Sual 12. A'nın hansı qiymətlərində? AX minus 8Y bərabərdir 6. Deməli, X minus 2Y bərabərdir 3. Bu şəkildə verib düzdür. Tənliyində yeganə həlli var. Yeganə həlli olması üçün A'nın 1 olan nisbəti fərqli olmalıdır. Mənfi 8-in mənfi 2 olan nisbəti. Yəni, A fərqli olmalıdır. Mənfi 8-i mənfi 2-yə bölsək, müsbət 4. Doğru cavab oldu. D variantı. 13-cü sual. Ştirxlənmiş hissə necə ifadə olunur? Ştirxlənmiş hissə A ilə C-nin kəsişməsidir. Və həmin kəsişmədən B-yə aid olan hissəni çıxıblar. Yəni, belə deyərik, A kəsişir C, fərq B, B-yə aid olan hissəni çıxardıblar. 13 doğru cavab oldu. D variantı. Davam edək. 14-cü sual. Nə deyilir? Modul X böyükdür, bərabər 8. Bərabərsinin həllə olmayan natural ədədlərin sayını tapın. Burada 1 ola bilər, 2 ola bilər, 3 ola bilər, 4, 5, 6, 7 ola bilər. 2, 4, 6, 7. Doğru cavab oldu. 14 A variantı. Sual 15. Şəklə əsasən x-i tapın. Biz şəklə əsasən bilirik ki, x bərabərdir. Buradan x-i tapsaq, x bərabərdir. 40 dərəcənin üzərinə 30 dərəcə gələrik. Qaydaya görə bərabər 70 dərəcə. Doğru cavab oldu. 15 C variantı. 16-cı sual. Katetləri 12 və 16 olan düz bucaqlı bucağın xaricin çəkilmi çevirən radiusunu tapın. Əgər düz bucaqlı üç bucağın katetləri 16 və 12-dirsə, hipotenuz tapsaq, kökün altında 16-nın kvadratı plus 12-nin kvadratı bərabər 256-nın üstünə 144 gəlsək, 400-400-dən çıxar 20. Xarici çəkilmi çevrənin radiusu hipotenuzun yarısına bərabər olduğuna görə 20 bölə 2 bərabərdir. 10 doğru cavab olur. C variantı. Bax belə. C yox, daha doğrusu Y variantı. Y. Doğru cavab oldu. Y variantı. 17-ci sual. AB diametr, BAC 40 dərəcə olarsa bucaq ABC-ni tapın. Diametrə söykəndiyinə görə, baxın, diametrə söykəndiyinə görə, bu 90 dərəcə, çünki diametrdir. 40 dərəcə onda bu bucaq neçə dərəcə olur? 50 dərəcə. Doğru cavab oldu. 17. ABC-ni soruşur. A variantı. 18-ci sual. Çevrə daxilində çəkilmiş trapeziya kür bucaq təpəsindən çəkilmiş hündürlük. Çevrənin daxilindədirsə, bax bu çevrə. Trapeziya. Daxilində hər hansı bir... Hər hansı bir trapeziya. Kür bucaq təpəsində bir hündürlüyü endirdik. Deməli, bu trapeziyanın xaricində bir çevrə çəkilibsə, deməli, bu trapeziya bərabər yanı trapeziyadır. Bu bir. Hündürlük 4-dür. Böyüyün oturacağı deyil, böyüyün uzunluğu 5 cm olan iki hissəyə ayırarsa. Bax, bu hissə 5-dirsə, onda həmin bu hissə ilə orta xəttdir. Onda bu trapeziyanın sahəsi S bərabər orta xətt. 5 vurulsun, 4 bərabərdir. 20-yə bərabər olmuş olar. Doğru cavab olur. 18 B var. 19-cu sual. Sual 19. Y bərabərdir 10x minus 20 funksiyasının sıfırlarını tapın. Yəni, sıfıra bərabər edin. X-in ala biləcək qiyməti tapın. Buradan x bərabərdir 2. Doğru cavab oldu. 19 A variantı. 20-ci sual. Sual 20.
Nə deyilir? 3 bucağın 2 xarici bucağın cəmi 300 olarsa, 3-cü bucağına qonşu olan bucağın dərəcə ölçüsünü tapın. 2 xarici bucağın cəmi 300 isə 3-cü olacaq 360 minus 300 bərabər 60 dərəcə. Əgər bir xarici bucağı 60 dərəcədirsə, onda həmin bucağı qonşu olan daxil bucağı 180 dərəcədən 60 dərəcəni çıxaraq 120 dərəcə bizim doğru cavabımız olmuş olur. 21-ci sual. Tərəfi 18 olan A bərabər 18. Bərabər tərəfi bucağın sahəsi S bərabər A kvadratı kökü altında 3 bölünsün 4 düsturlə hesablanır. 18 vurulsun 18 kökü altında 3 bölünsün 4 2 vuraq 2 kimi yazaram. 9, 9 o da bərabər 81 kökü altında 3. Bizim doğru cavabımız. Davam edək 22-ci sual. ABC bucağında adi tən bölən. Bu bizim ABC bucağımız A. B, C. AD tən bölən, tən böldü. AB 8, BD 5, AC'nin uzunluğu 6,4 olarsa CD'ni tapın. Tən bölənin xassəsinə görə biz nə bilirik? 8-in 5 olan nisbəti bərabərdir. 6,4-ün x olan nisbəti çarpaz vursaq 8x bərabər 32, x bərabər 4 almış olarıq. Doğru cavab olur 4. 22-23-cü sual nə deyir? 3 5 nöqtəsi verib bizə hər hansı bir. Bir dəqiqə. Aha. Deyir ki, 23-cü sualda 3 5 nöqtəsi koordinat başlanğıcı nəzərən saat əqrəbinin hərəkət istiqamətində 90 dərəcə dönərsə. 3 5 nöqtəsi birinci rübə düşür. Bax, birinci rübdə bir nöqtədir. Bax, bu nöqtədir. 3 5 nöqtəsi. Saat əqrəbinin hərəkət istiqamətində 90 dərəcə. 90 dərəcə döndərə saat əqrəbi hərəkət istiqamətində. Yerini dəyişəcək, adlarını dəyişir. 5, 3, düzdür, yerini dəyişdi. X oxunda mənfidir, Y oxunda isə X oxunda müsbətdir, Y-də mənfi alır. 5, mənfi 3. Doğru cavab olur. 5, mənfi 3. 24-cü sual. Düzbucaqlı paralelepipedin oturacağın tərəfləri 3, 5, yan tili 7 olsa tam səthin sahəsini tapın. A bərabərdir 3, B bərabərdir 5, C bərabərdir 7. Düstur S bərabər 2 vurulsun, AB üstə gələk, BC üstə gələk, AC. Bərabərdir. 2 vurulsun AB. 3 dəfə 5-in 15. Üstə gələk BC. 35. Üstə gələk AC. 21. Bərabər 3 vuraq. 15-in 35 gəlsək 50. Üzərinə 21 gəlsək 71. O da bərabərdir. 3. 27. Üfəçün 21. 213. Doğru cavab oldu. 213. Burada üzülürsən 2-yə vurmalıyıq. 3-ə niyə vurduq? 2 vurulsun 71. O da bərabər 2. 142. Doğru cavab olur. 142. Sonuncu 25-ci sual. Nə deyilir? Ədədlərin bir modasını tapın. Moda. 7 verib, 3 verib, 5 verib, 4 verib, 6, 3, 2. Moda neçə oldu? 3. Ən çox təkrarlanan ədəddir. 3. Doğru cavab olur. 3. Bu qədər. Diqqətinizə görə sağ olun.